Gəl. Tamaşaçılar, Türkanın bu klipinə tamaşa etmişsiniz. Gəlin, sizlər də gəlin. Bu hansı çizgi filmdəndir? Bu əslində Blastnişka, bilmirəm, nəsə belə çizgi filmi var nağıllardakı. Əslində qırmızı papaq kimi gedir bu. Bir də o ayaqqabısının bir tayı itir, ona da Fatma, oxşuyor. Fatma, Göyçək Fatma. Bilmirəm, hə, qarma qarışıq bir şey. Biz başqa bir şey eləyəcəyik. Mən sənə demişəm, başa salmışam. Yəni o cür eləyəcəyik, mən də çəkiləcəyəm sənin bu klipivə. Sən ki, mənə belə geyindirir, çıxartmasam bu evirə. Hazırıq, dostlar. Vüsal, hazırsan, qardaş. Başlayaq. Tümşan, tümşan, herkes bülbül etişen olma, olma.